Dəyərdə Şimalaxın bağlı, onun boru kəmərinin partladılmasından bağlı xəbərlər hardan qaynaqlanır və bundan sonra biz hal-hazırda təbii qazda bahalaşma müşahidə edirik. Bu trend, bu tendensiya davam edəcək mi? Nə baş verəcək? Bilirsiniz, hal-hazırda dünyada belə etiraf eləmək lazımdır. Bir xaos var. Həmin xaos iki qrup üzərində gedir. Həmin xaosun tərəfləri var. Birinci tərəf Rusiyadır, ikinci tərəf Qərbdir. Xatırlayırsınızsa, hələ bu partlamadan öncə Rusiya ümumiyyətlə Avropaya göndərdiyi qazı 60% səviyyələrində aşağı indirdi. Və şimal axın birdən axan qazı tamamilə dayandırdı. Şimal axın 2 zaten heç başlamadı belə Almaniyada filan olan bürokratik problemlərə görə. İndi burada mənim gördüyüm budur ki, zaten o şimal axın 1 işləksiz vəziyyətdə idi. Hal-hazırda mənim təhlilim bundan ibarət ki, Rusiya tərəfindən Avropaya qarşı təzyiq vasitəsi kimi çox ciddi istifadə olunur. Zaten 2008-ci ildən bu yana istifadə olunurdu təbii qaz, silah kimi, geosiyasi silah kimi. İndi isə bunun partladılması bir sabotaj da ola bilər, Rusiyanın bir siyasi gedişi də ola bilər. Amma belə ciddi bir rezonans, yəni iqtisadi cəhətdən ciddi bir rezonans doğurması sadəcə panika ilə əlaqədardır. Onsuz da şimal axın birdən gedən qaz 60-70% civarında azalmışdı. Son olaraq sadəcə bir turbin var idi işləyən, Siemens'in turbini. O da diyandırıldı və şimal axın birdən gedən qaz diyandı. Yəni ciddi bir qiymət bahalaşması sadəcə panika ilə əlaqədardır. Yəni gərilən o qaz, təbii qaz, neft bazarında gərilən sinirlərlə və panika ilə əlaqədardır. Yəni başqa bir iqtisadi səbəb yatmır altına. Hə, tam işlək vəziyyətdə olsaydı, deyək ki, 170 milyard metrə kub qaz daşısaydı, onun potensialı o qədər Avropaya, o zaman deyərdik ki, hə, bax, o qaz yüksəldi, qaz qiyməti yüksəldi və s. Zaten işləksiz idi. Yəni, işlək vəziyyətdə deyildi o. Mən bunu bu cür dəyərləndirirəm. Bütün bunların fonunda Avropada enerji böhranı hələ də davam eləyir və qiymətlərin qışa doğru, soyuğa doğru necə dəyişəcəyi də hələ ki tam olaraq proqnozlaşdırılmır. Yeni bir məlumat da var. Polşa və Danimarka rəsmiləri Norveç qazını Avropaya daşıyacaq kəmərin açılışını eləyiblər. Alternativ mənbələr üzərində düşünürlər. Bir sözlə, Rusiyadan qaz asılılığını azaltmaq istəyirlər. Bu nə dərəcədə tövbəsini verə bilər? Birinci, baxmaq lazımdır ki, Avropa İttifaqının Rusiyaya olan asılılığı azalda bilinəcək səviyyədədirmi? Hal-hazırda bütün enerji rezervlərində, enerji növləri üzrə Avropa İttifaqının Rusiyaya qarşı olan asılılığı 40%-dir. Bu, bir il içində, iki il içində, hətta orta müddətli dövrdə tamamilə ortadan qaldırılacaq bir asılılıq deyil. Yəni, kömürün 20%-i Rusiyadan gəlir. Haradasa təbii qazın və neftin də 30%-dən yuxarısı, bəzən bu keçən illərdə daha çox idi bu asıllıq, indi daha biraz azalır. Bilirsiniz, Beynəlxalq Enerji Agentliyi, International Energy Agency, Avropa İttifaqına bir tövsiyə verdi. Sizin dediyiniz o alternativ mənbələrin istifadə edilməsi üzrə. Və o hesabatı incələyəndə baxıb görürük ki, 2022-ci ilin sonuna kimi, maksimum qənaət edilərsə, maksimum alternativ mənbələr yararlanılarsa alternativ mənbələrdən Rus qazına qarşı tam asıllığı aradan qaldırmaq mümkün deyil. Bütün o qənaət tədbirləri ilə filan Avropa İttifaqının bütün qaz tələbinin sadəcə 1/3 azaldıla bilər. Yəni Rusiyadan kəsilən qaz Avropa İttifaqının toplam 1/3 səviyyəsində ola bilər. Dolayısıyla hal-hazırda mən burada bir siyasi gedişlər, panika yaratma havası da görürəm. Yəni deyək ki, Avropa İttifaqı dedi ki, Rus qazından tamamilə imtina edirik. Bu nə texniki olaraq mümkündür, nə hüquqi olaraq mümkündür tamamilə anında imtina etmək, nə də infrastruktur ona imkan verir. Bəli, Avropa İttifaqı Norveçdə... Amma qismən imtinaya gedə bilərlər qismən, ki, artıq başlayıblar. 1/3 səviyyəsində. Bu ilin sonuna kimi maksimum imtina Avropanın toplam qaz tələbinin 1/3 səviyyəsində ola bilər. Şəmzir bəy, Avropanın 2030-a hesablanmış bir layihəsi vardı. Bəli. Yaşıl enerji keçid ənənəvi enerjilərdən nisbətən tamamilə çıxmaq. Almaniya artıq yenidən atom elektrik stansiyalarını işə salmaq niyyətindədir. Sizcə geri dönüş hər hansı bir problemi həll edəcək mi?
belə deyim sizə, orada da bir paradoks yaranır. Mən bir kitab bölümü yayınlanacaq yaxında Türkiyədə, kitab yayınlanacaq. Onun bir fəsilini mən yazıram və onu bu modern enerji böhranı nəsr eləmişəm. Orada araşdırma apararkən bununla qarşılaşdım. Misal üçün Belçika, Almanya atom elektrik stansiyalarını yenidən açmağı artıq düşünürlər. Çünki onlar tamamilə vazgeçməyi düşünürdülər atom elektrik stansiyalarını, amma gördülər mümkün deyil, yenidən açmağa başlayırlar. Gələn uranium, yəni gələn uranın, xam maddənin də 20% yenə Rusiyadan gəlir. Yəni atom elektrik stansiyasına keçsən belə, Rusiyaya asılılığı tam olaraq azalda bilmirsən. Deyək ki, Qazaxıstandan aldılar uranı. Qazaxıstanda da uranı çıxardan və onun təchizatı ilə məşğul olan əsas şirkət Rosatomdur. Yəni, ora keçsəniz belə, nüvə enerjisinə yönəlsəniz belə, o asılılıq ən azından xam maddədə, uranda tamamilə ortadan qalxmır. Avropa İttifaqı bir ciddi paradoksla üz-üzədir. Bir tərəfdən siz Avropa İttifaqını nəzərdə tuturam. Yəni, bir tərəfdən siz deyirsiniz ki, mən 2050-də neytral iqlim vəziyyətinə keçəcəm. Karbon emissiyalarını sıfırlayacaq. Bir tərəfdən Rusiyaya qarşı ən əsas ithal partnerunuza qarşı şey eləyirsiniz. Embargolar həyata keçirirsiniz. Digər tərəfdən də siz deyirsiniz ki, mən enerji təklif təhlükəsizliyini həyata keçirəcəm. Baxın, enerji təklif təhlükəsizliyinin 4 komponenti var. Mövcud olma komponenti, yəni enerjinin fiziki olaraq mövcud olması. Dayanıqlı olması, yəni ətraf mühitə zərər verməməsi, bir də qiymətlər prosesi var, bir də belə deyim, əldə edilə bilirlik prinsipi var. Bütün bu prinsiplərə baxanda Avropa İttifaqının bu dəqiqə enerjisi, özünün istehsal elədiyi enerji son 20 ildə 3 dəfədən çox azalıb. Yəni mövcudluq prinsipi çox zəifdir. Əldə edilə bilirlik, yəni o accessibility dediyimiz, yəni ora çata bilmə, o enerjiyə çata bilmə, əsas partnerunuz Rusiyadır, onunla siz, belə deyim də, siyasi, iqtisadi olaraq əlaqələrinizi kəsmək istəyirsiniz. Qiymətlər məsələsinə gəlincə, enerji qiymətləri hal-hazırda Avropada 3-4 qat artıb. Son olaraq, ətraf mühit aspektinə baxanda enerji təklif təhlükəsizliyinin, siz 2050 üçün çox agresiv bir ssenariya qəbul eləmişsiniz, amma bu ssenarionun həyata keçirilməsi üçün digər 3 faktoru Rusiya ilə əlaqələrinizdə pozdunuz. Dolayısıyla bu dəqiqə Avropa İttifaqı, Avropa Komissiyası, Avropa Parlamenti çox ciddi bir paradoksla üz-üzədir. Bu ikisindən birini tərcih eləməlidir. Ya agresiv olan iqlim paketləri nisbətən yumşaldılmalıdır, ya da hal-hazır ki, enerji vəziyyəti nisbətən yumşaldılmalıdır. Yəni, tamamilə Rusiyadan imtina etmək mümkün deyil. Zaten Avropa İttifaqı da bunu gözləmir. Avropa İttifaqı da belə bir şey gözləmir ki, tamamən imtina edək. Hə, orta müddətli dövrdə mümkündür. Yəni, bu il 3-də 1 azaltmaq, gələn il 3-də 1 azaltmaq, sonra yenə 3-də 1 səviyyədə azaltmaq bundan mümkündür. Amma bir il içində o cür agresiv bir ssenarini həyata keçirmək mümkündür. Hələ Avropa İttifaqı bu dəqiqə ciddi bir siyasi böhran təhlükəsindən qorxur. Çünki enerji qiymətləri 3-4 qat artıbsa bir anda, bu ciddi təhlükədir siyasi cəhətdə. Şəmsi bəy, Azərbaycan da qaz tədarikçüsüdür və artıq TAP vasitəsi ilə bir sıra ölkələrə qaz nəqlini də həyata keçiririk. Bu layihələrin daha da genişləndirilməsi, həmin həcmin daha da artırılması nəzərdə tutulur. Xüsusilə də nəzərə alsaq ki, hazırda Rusiya bu istiqamətdə böyük təzyiqlərlə üzləşib. Azərbaycan Avropanın enerji təhlükəsizliyində necə bir rol oynaya bilər? Çox maraqlı bir yerə toxundunuz. Bu, Avropada da çox müzakirə olunur, bizdə də müzakirə olunur. Gəlin baxaq, Avropa İttifaqının toplam qaz tələbi 430 milyard metrə kubdur. Azərbaycanın hal-hazırdakı maksimum qaz istehsalı 30 milyard metrə kub səviyyəsindədir. Yəni, bir tərəfdən Avropa İttifaqının miqdar cəhətdən, miqdar, mövcudluq cəhətdən Avropa İttifaqının enerji təklif təhlükəsizliyində bir rol oynaya bilmir hal-hazırda. Avropa İttifaqına da bu 30 milyard metrə kub istehsal elədiyimiz qazdan sadəcə 10 milyard metrə kubu gedir. Hal-hazırda 2-3 milyard metrə kub artırılma planları var və biraz da artır. Ancaq Azərbaycanın uzun müddətli strategiyasına baxsaq, TAP-TANAP layihələri həyata keçirilərkən belə fikir bu idi. Orta müddətli dövrdə TANAP-ın və TAP-ın
potensialı 2 dəfə artırılacaq. Yəni toplam 32-33 milyard metrə kuba qaldırılma ehtimalı var. O zaman Avropa İttifaqının 10%-lik bir tələbini qarşılaya bilərsə Azərbaycan, bəli, o zaman enerji təklif təhlükəsində ciddi rol oynaya bilər. Amma infrastruktur baxımından baxdığımızda Avropa İttifaqının tək alternativi Norveçdir, Xəzər enerji ehtiyatlarıdır. Xəzər enerji ehtiyatlarında tək infrastrukturu bizdə və Türkiyədə. Şəmsi bəy, bizim büdcəmiz birbaşa neftdən asılıdır. Neft bahalaşmalıdır ki, gəlinin büdcəsində kifayət qədər nəzərdə tutulub. Pensiya müavinətlər, əmək haqları artırsa, amma neftdə biz kəskin ucuzlaşmağı görürük. Niyə neft dəyər itirir? Neftin dəyər itirməsi, dəyər qazanmasını bir kərə proqnozlaşdırmaq mümkün deyil. Orada o qədər faktor var ki, amma ən əsaslı faktor tələb təklif və panikadır. Tələb təklif balansı və panikadır. Neftin qiymətinin həddindən artıq yüksəlməsi, 100 dolların üstünə qalxması panika ilə, maliyyə sistemi ilə əlaqədar idi. Spekulyasiya ilə əlaqədar idi. İndi yavaş-yavaş olması lazım olan vəziyyətə enir. Zaten enerji bazarlarında ən ciddi problem təbii qazdaydı, neftdə deyildi. Niyə? Çünki neft bazarlarında monopol gücü azdı. Amma təbii qaz bazarlarında monopol və monopson güc çoxdur. Yəni, nefti istədiyiniz bazardan rahatlıqla ala bilirsiniz. Deyək, Rusiyadan imtina elədiniz, Səudiyyə Ərəbistandan ala bilirsiniz, Amerikadan ala bilirsiniz, Venezueladan ala bilirsiniz, başqa hər yerdən ala bilirsiniz. Ancaq təbii qaz belə deyil. Yəni, neft qiyməti əvvəl panikaya görə çox yüksəldi, indi yavaş-yavaş əvvəlki vəziyyətinə qayıdır. Yəni, mənim rəyim bundan ibarətdir. Birincisi, analiz eləmək üçün gərək bazarın xüsusiyyətinə baxasın. Neft bazarlarında monopol, yəni tək satan və monopson, tək alan gücü görmürük neft bazarında. Panika yoxsa tələb təşkil, daha çox hansı təsir edir hal-hazırda? Onu ölçmək o qədər də mümkün deyil. Modern maliyyə bazarları, Keynesin də məşhur sözü var, global qumarxanaya oxşuyur. Yəni, onu tam dəqiq ölçmək mümkün deyil.